Xocalı soyqırımının 28-ci il dönümünə həsr olunmuş Xocalı Tarixin Qan Yaddaşı adlı rəsm sərgisinə əsərlərin qəbulu elan olunub. Qeyd edək ki, sərgi Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyevanın təşəbbüsü ilə Xocalıya Ədalət Beynəlxalq Kampaniyası çərçivəsində təşkil olunacaq. Bununla bağlı keçirilən mətbuat konfransında İmedia Qrup təşkilatının sədri Elşən Əliyev bildirdi ki, sərgi gələn il fevralın 3-dən başlayaraq regionlarda, Bakıda, o cümlədən xaricdə təşkil olunacaq. İştirakçı olmaq üçün son qeydiyyat tarixi dekabrın 10-udur. Mövzuya aid hazırlanan rəsm əsərləri yanvarın 28-i təhvil verilməlidir. Emecia Qrup media təşkilatı sərginin Xocalı soyqırımının 28-ci il dönümündə qeyd olunmasında məqsədimiz bir daha sübut etmək ki, həmin qanlı gecədə erməni təcəllüskarlarının törətdikləri vəhşilik və cinayət dəhşətləri yaddaşlardan heç zaman silinməyəcəkdir.